Araik Arutyunyan görüş zamanı deyib ki, o özünü Azərbaycan vətəndaşı sayır. Azərbaycan dilində minə qədər söz başa düşsə də, erməni dili məktəbdə təhsil aldığından azərbaycanca danışmağı bacarmır. Globalinfo az qeyd edir ki, bunu işkənçilərə qarşı Azərbaycan komitəsinin sədrinin müavini Elçin Şirinov telegraf komandə deyib. Qeyd edilib ki, komitetin sədri Tural Hüseynov, sədr müavini Elçin Şirinov və hüquq şöbəsinin müdiri Rövşən Məmmədov Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində saxlanılan qondarma rejiminin rəhbərləri Arayiq Arutyunyan, Ruben Vardanyan, David Manukyan və Lyova Mnatsakanyan baş çəkiblər. Elçin Şirinovun sözlərinə görə tutulan şəxslər mövcud şəraitdən razı olduqlarını qeyd ediblər. Saxlanılan şəxslər onlar üçün vaxtaşırı gəzintinin təşkil olunduğunu, hər həftə ailə üzvləri ilə telefonla danışmaq üçün şərait yaradıldığını bildiriblər. Adları qeyd edilən şəxslər onlara heç bir ayrı seçkiləyin edilmədiyini etiraf ediblər. Onlara parallel olaraq ailə üzvlərinin istəyi ilə vəkil də təyin edilib nəzərinizə ki, Qarabağda millətçi daşınaq sütün partiyasının lideri separatçıların keçmiş qondarma parlament sədri David İshxanyan, separatçıların keçmiş prezidenti Araiq Arutyunyan, Ruben Vardanyan, David Manukyan, Qarabağdakı keçmiş qondarma rejiminin xarici işlər naziri David Babayan, Bako Sakyan, Liova Mnatsakanyan, Arkhadi Kukasian Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılaraq Bakıya gətiriliblər.